Figurlu konki sürmə musiqinin müşahidi ilə ediləcək rəqsin ya da nümayişin mövzusuna uyğun kostyumlarla reallaşdırılan idman növüdür. Yarışma məcburi hərəkətlər və sərbəst figurların kombinasiyasından meydana gəlir. Heydər Əliyev adına idman konsert kompleksində açılmış buz meydançasında müxtəlif yaş qrupları üzrə bölmələr fəaliyyət göstərir. Fərqli əyləncəni sevən və ya əylənərək idman etmək istəyən hər bir kəs üçün buz meydançası ən gözəl ünvan ola bilər. Buz meydançası paytaxt Bakıda ötən ilin iyun ayından fəaliyyətə başlayıb. İlin bütün fəsillərində bu idman növünə maraq var. Burada figurlu konki sürmə və hokey idman növlərinin inkişaf etdirilməsi üçün tələb olunan hər şərait yaradılıb. Asudə vaxtın saatları həftə içi 9-dan 15.30-a qədər, 19-15-dən 21.45-ə qədərdir. Həftə sonu isə saat 11-dən 22.00-a qədər olur. Azərbaycanda bu idman növü inkişaf eləmədiyi üçün bizim özümüzün idmançılarımız bu sahədə yoxdur. Biz buna görə Rusiyadan xüsusi mütəxəssislər cəlb etmişik ki, həm öz idmançılarımızı yetişdirək, gələcəkdə bizim bayrağımızı başqa ölkələrdə dalğalandırsınlar, həm də bu idman növünün inkişafı üçün bilavasitə təkandır. Kompleksdə müxtəlif illərdə köməkçi zallarda buz meydançası fəaliyyət göstərib. Hazırda isə əsas zalda buz meydançası qurulub. Meydança idman sevənlərin, hətta paytaxt sakinlərinin və şəhərimizin qonaqlarının ən sevimli əyləncə məkanına çevrilib. Mən burada birincisi bacımla gəlmişəm və bacımdan öyrənmişəm. Çünki o ad günündə bura gəlib və deyib ki, biz də gələk. Çox yıxılıram, amma xoşuma gəlir. Bu yerlər ancaq xaricdə olduğu üçün mən belə yerlərə gələmirdim. Amma burada açılanda mən axı iş gələ bildim və çox xoşuma gəldi. Çox yaxşı əyləndim. İki dəfədir gəlir. Bəli, iki dəfədir. Yıxılmırsın. Necə? Yıxılmırsın. Yıxılıram, çox yıxılmışam, zədələrim var əlimdə falan. Yaxşıdır, amma çətindir sürməyəli. Sinifle gəlmişik. İki dəfədir gəlirik, yəni gözləmirdik bu qədər qəşəng olacaq, maraqlı olacaq. Yəni, hamıya tövsiyə edirəm, hamı gəlsin, çox əyləncəlidir. 10-cu sinifdə oxuyuram, tətil məqsədi ilə istirahətə gəlmişəm. Çox əylənirəm və öyrənməyə çalışıram, yəni hələ alınmır. Figurlu konki sürmə qış olimpiya idman növlərinə daxildir. Bu idman növü həm də hobbi hesab edilir. Figurlu konki sürərkən cüt və tək iştirak mümkündür. Ən əsası isə doğru konki seçimidir. Gülnar Elqarqızı, Zaur Həşimov, Teli Səhər.